və şəhidlik zirvəsinə ucalır. Şəhidlik, bundan da böyük hünər, bundan da yüksək ucalıq ola bilərmi? Vətəni vətən edən qana bulanmış torpaqdır. Bu torpağın azad olunmasında ömrünü vətən üçün bölən, vətən göylərində bir şölə saçıb adını tarixə yazan şəhidlər, qəhrəman xalqın qəhrəman oğulları. Biz sizinlə fəxr edirik. Şəhidlər ölmür, vətən bölünmür. Mən şəhidəm, mən poladam, mübarizəm, mən eldaram. Sevin anam, cənnətdə bir oğlum var. Mələklər toplaşar başlar.